Amerika Birleşmiş Ştatları Dövlət Katibinin Avropa və Avrasiya məsələləri üzrə köməkçisinin müavini George Kent Respublikamızın şimal bölgəsinə səfəri çərçivəsində Quba rayonuna gəlib. Amerika Birleşmiş Ştatlarının ölkəmizdəki səfiri Örül Litzenberger'in müşahidə etdiyi qonağı Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev qarşılayıb. Görüşdə icra başçısı qonaqlara rayonun tarixi, milli mənəvi dəyərləri ilə yanaşı, son dövrlər sosial-iqtisadi sahədə, xüsusən də turizm, bağçılıq və əkinçilik, yol infrastruktur, tikinti quruculuq istiqamətləri üzrə əldə olunan nailiyyətlər barədə ətraflı məlumat verib. Dövlət başçımız İlham Əliyevin məqsəd yönlü siyasəti nəticəsində Azərbaycanımızın beynəlxalq nüfuzunun artmasını, xarici siyasətdə qarşılıqlı hörmət, dostluq və əməkdaşlıq meyarlarına xüsusi önəm verildiyini qeyd edən icra başçısı Ziyəddin Əliyev Azərbaycan-Amerika Birləşmiş Ştatları əlaqələrinin hazırki vəziyyətindən razılığını ifadə etdi və gələcəkdə bu əməkdaşlığın daha da genişlənəcəyinə inamını bildirdi. Amerika Birləşmiş Ştatlarının ölkəmizdəki səfiri Örül Litzenberger, ABŞ Dövlət Katibinin Avropa və Avrasiya məsələləri üzrə köməkçisinin müavini George Kentlə birlikdə Prezident İlham Əliyevin qəbulunda olarkən bu görüşün onlarda böyük təəssürat yaratdığını bildirdi. Səfir qeyd etdi ki, ABŞ-Azərbaycan regionlarının inkişafına xüsusi önəm verir. Amerika hökumətinin maliyyə dəstəyi ilə Qubada bir xalçaçılıq mərkəzi yaradılıb. Hazırda Qubanın alma-becərmə və emal sahəsindəki perspektivləri öyrənilir və bu istiqamətdə əməkdaşlıqda maraqlıyıq. ABŞ istəyir ki, Azərbaycanda turizmin inkişafına dəstək versin. Səfir Qubanın turizm perspektivləri və bu istiqamətdəki inkişaf dinamikası barədə maraqlandı və mövcud vəziyyətlə bağlı eşitdiklərindən razılığını ifadə etdi. Görüşdə George Kent isə bildirdi ki, ailəsi ABŞ-da alma-becərmə sənayesində məşhurdur. Babası ötən əsrin 30-cu illərində New York-da almaçılığı yaradanlardan olub. Bu baxımdan Qubaya marağı böyükdür. Görüşün sonunda qonaqlara Quba xalça məktəbinə xas olan bir neçə çeşnə üslubunda xalçalar və yerli alma istehsalçılarının hazırladıqları məhsullardan nümunələr hədiyyə olundu. ABŞ Dövlət Katibinin Avropa və Avrasiya məsələləri üzrə köməkçisinin müavini George Kent və Amerika Birləşmiş Ştatlarının ölkəmizdəki səfiri Örül Litzenberger Qubadakı alma bağlarında da olub, bağbanlarla söhbətləşiblər. By planting them like this, close together and training them, do you increase the yield?